Hər vaxtınız xeyir, əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. Bəli, orada hansısa icra başçısı bir ağadır, xandır, istədiyini elə bilər, insanları qul kimi işlədə bilər, insanlar da buna dözməlidirlər. Deyirəm ki, verin bu məlumatı, göndərin məktubları. İndi Prezident Administrasiyasında tam başqa bir vəziyyət var. Veteranı İsmailov Bayram Bəy Mirzaoğlu'nun çağırışına gəlmişik. Çağırışında əsasən odur ki, evi qəzalı vəziyyətdədir. Köhnə evdir gördüyünüz kimi. 3 ailə yaşayır burada. Hal-hazırda bu evdə həqiqətən də ki, çox bərbat günündədir. Evin duruşuna baxanda, diqqətinə baxanda, indi göstərəcəm sizə, hörmətli izləyicilər. Baxarsınız ki, ev necə bir vəziyyətdədir. Hal-hazırda çox xahiş edirəm. Evin qabaq hissəsidir bu, 3 ailə burada yaşayır. Evin içərisi də həmçinin çox bərbat günündədir. Arxa tərəfini indi göstərəcəm sizə. Olmasa bax bunu, olduğu üstünə baxın. Bağcıyı qopun. Bax silkələri. Yaşayışdır bu. Yaşayışdır.